Bu il hamı üçün əl çatan çoxdilli və universal internet ensiklopediya olan Wikipedia'nın Azərbaycan versiyasının 15 yaşı tamam olur. Burada Azərbaycan dilində 142 mindən çox məqalə yerləşdirilib. Onların hamısı ingilis, rus, fransız, ərəb, ispan və bir çox digər dillərə tərcümə olunub. Məqalələr mədəniyyət, tarix və Azərbaycan irsindən bəhs edir. Biz əsasən tariximizi və coğrafiyamızı əhatə edən məqalələr yazırıq. Biz bunların hamısını vətənpərvərlik hissi ilə edirik və heç bir təmənna güdmürük. AMEA-nın Mərkəzi Elmi Kitabxanasının əməkdaşı bildirib ki, 2019-cu il görkəmli Azərbaycan şairi, mütəfəkkir və filosof İmadəddin Nəsimi ili elan olunduğuna görə, Wikipediyada şairin həyatı və yaradıcılığını əhatə edən məqalələr yerləşdiriləcək. Bunun üçün Wiki könüllülər aktiv fəaliyyət göstərirlər. Nəsimi haqqında, yəni artıq Wikipediyada 22-23 yəni dildə artıq məqalə var, Nəsim məqaləsi var. Hansı ki dillərdə yoxdur. Biz çalışacağıq ki, onu həm yəni özümüz, həm könüllərimiz tərcümə edib digər dillərdə, yəni Wikipediyalara yerləşdirək. Nəsimi yazılmış əsərlər haqqında, yəni onların hamısını araşdıracağıq, bir kompleks şəklində hala gətirdikdən sonra həm özümüz, həm Wikipediya təlimlərinin könüllüləri, yəni bu işdə bizə köməklik göstərirlər. Könüllülərin sözlərinə görə layihədə iştirak etməyə, onları informasiya ilə işləmək və yeni nələrsə öyrənmək həvəsi vadar edib. Könüllü kimi fəaliyyət göstərməyimin səbəbi Wikipediyada olan məqalələrdən istifadə edirdim və mənim marağımı çəkmişdir ki, hansı ki oradakı Wikipediyada olan məqalələr çoxsu redaktaya ehtiyacı var, eləsi elə məqalələr olur ki, onu tapa bilmirdi və öyrəndim ki, Wikipediyada belə bir könüllü kimi gəlirsən və 8 dərs olur ki, fəaliyyət göstərsən. 8 dərs ərzində Wikipediyanın qanunlarını, prinsiplərini öyrədirlər. Wikipediyanın Azərbaycan versiyasının inkişafı üçün son illər Milli Elmlər Akademiyasının Müstəqil İnternet Resursları Şöbəsinin təşkilatçılığı ilə 250-dən çox könüllüyə treninqlər keçirilib. Könüllülərin sayəsində Azərbaycan haqqında minlərlə yeni məqalə yazılıb və Wikipediyaya yerləşdirilib. Həmin məqalələr xarici dillərə tərcümə olunub. Süreyya Quliyeva, Elnarə Əliyeva, İsmira Əliyeva, İlkin Mehdiyev, CBC.